Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bugün biz peşəkar mühasib sertifikatının əldə edilməsi ilə bağlı keçirilən imtihanda düşmüş olan 5 ballıq bir məsələnin həllinə sizinlə birlikdə baxacaq. Bu sual kiçik və orta sahibkarlıq subyektləri üçün maliyyə hesabat formalarının beynəlxalq standartlara uyğun hazırlanması ilə bağlı keçirilən imtihanda düşmüşdür. İmtihanda çıxmış suallardan biri də gördüyünüz kimi 5 ballıq sualdır. Sual əsasən əsas vəsaitlə bağlı olan sualımızdır. Sualın şərti burada lövhədə də göstərilib. Avadanlığın alış dəyəri verilir 150 min. Əvəzləşdirilən ƏDV var, əlavə dəyər vergisi 27 min. Çatdırılma xərcləri 2800 manat. Quraşdırma xərcləri var, 7200 manat. Avadanlığın istismarına nəzarət edən işçilərə hesablanmış əmək haqqı göstərilir 6000 manat və 3 illik texniki baxışla bağlı servis xərci 4500 manat təşkil etməkdədir. Eyni zamanda suala əlavə şərt kimi verilir ki, avadanlıq oktyabr ayının 1-də 2014-cü ildə alınır, istismara 2015-ci ilin yanvarın 1-dən etibarən verilir və 5 illik düz xətt metodu ilə amortizasiya ediləcəkdir. Ləğv etmə dəyəri də 20 min verilməkdədir. Sual olaraq bizdən tələb olunur ilkin dəyəri müəyyən etmək, illi amortizasiya xərcini müəyyən etmək və 2015-ci ilin sonuna həmin əsas vəsaitin balans dəyərini və ya qalıq dəyərini müəyyən etmək tələb olunur. İlk növbədə burada ümumiyyətlə sual iki hissədən ibarətdir. Yəni ilk növbədə biz avadanlığın ilkin dəyərini müəyyən etməliyik. Bunun üçün də bizə ilkin dəyərinə daxil olacaq və daxil olmayacaq müəyyən maddələr var və o maddələrdən bəziləri ilkin dəyəri tərkibinə daxil olacaq, bəziləri isə nəzərə alınmayacaq. İlk növbədə biz bilməliyik ki, hansılar ilkin dəyərə daxil olur, hansılar yox. Bunun üçün də biz bilirik ki, misal üçün, avadanlığın alış dəyəri ilkin dəyərə daxil olmalıdır. Yəni, ona görə də 150 min İlkin dəyərin tərkib hissəsi sayılacaqdır. Əvəzləşdirilən əlavə dəyər vergisi, biz bilirik ki, vergi olaraq yalnız əvəzləşdirilməyən vergilər hər hansı bir əsas vəsaitin ilkin dəyərinə daxil ola bilər. Yeri gəlmişkən, məsələn, sadələşmiş vergi rejimində çalışan bir sahibkarlıq subyektini nəzərə alsaq və nəzərə alsaq ki, əlavə dəyər vergisi onun üçün əvəzləşdirilməyən vergi növündəndir, o nöqtəyi nəzərdən də əgər sahibkarlıq subyekti sadələşmiş vergi rejimində çalışırsa, əvəzləşdirilən əlavə dəyər vergisi belə onun üçün əvəzləşdirilməyən sayılacaqdır və o da daxil olacaq. Amma bizdə konkret olaraq sualda göstərilir ki, əvəzləşdirilən əlavə dəyər vergisi. Ona görə də bu əvəzləşdirilən əlavə dəyər vergisi ilkin dəyərə daxil olmayacaq. Çatdırılma xərcləri əlbəttə ki, daxil olmalıdır. Quraşdırma xərcləri də eyni qaydada daxil olmalıdır. Avadanlığın istismara nəzarət edən işçilərə hesablanmış əmək haqqı daxil olmayacaqdır və 3 illik texniki baxışla bağlı servis xərci də daxil olmayacaqdır. Ümumiyyətlə, burada yanaşma belədir. Hər hansı bir əsas vəsaitin ilkin dəyərinə onun istismara hazır vəziyyətə çatdırılma ilə bağlı olan xərclər daxil olacaq. Təkrar edirəm, istismara hazır olan vəziyyətə çatana qədər çəkilən xərclər onun ilkin dəyərinə daxil olacaq. Xərc deyəndə ki, məsrəf deyə bilərik. Ona görə də avtomatik bizim qarşımızda ilkin dəyəri müəyyən etmək asanlaşır. Biz burada qeyd edə bilərik. Misal üçün, ilkin dəyər bərabər 150 min həmin avadanlığın alış dəyəri, çatdırılma xərcləri və quraşdırma xərci də daxil olacaq. Nəticə etibarilə bizim ilkin dəyərimiz 160 min manat müəyyən olunur. İlkin dəyəri artıq müəyyən etdik və 160 min manat olaraq görünməkdədir. Yəni, sualın əsas birinci mərhələsi bitmişdir. İkinci hissədə isə illik amortizasiya xərcini müəyyən etmək bizdən tələb olunur. Burada bir qeyd verilir bizə, 5 illik düz xətt metodla amortizasiya edilməsi ilə bağlı. Belə olan təqdirdə illik amortizasiya xərci bərabərdir. Xatırladığınız kimi, ilkin dəyər
çıxılsın ləğv etmə dəyəri. Və bölürük faydalı istifadə müddətinə. Bu arada ləğv etmə dəyəri də bizə verilib və belə olan təqdirdə illik amortizasiya xərci bərabərdir 160 min ilkin dəyərimiz. Bundan çıxırıq ləğv etmə dəyərimizi və bölürük faydalı istifadə müddəti də 5 il verilməkdədir. Bu bərabərliyi, yəni bu rəqəmləri yerinə qoyduqdan sonra alacağımız rəqəm 28 min təşkil etməkdədir. Və illik amortizasiya xərcini də artıq 28 min göstərə bilərik. Və üçüncü suala keçid edə bilərik. Burada bir illik, yəni gördüyünüz kimi avadanlıq istismara verilib 2015-ci ilin yanvarın 1-dən və 2015-ci ilin dekabrın 31-nə, yəni 1 ildən sonra həmin avadanlığın balans dəyərini bizdən soruşurlar. Belə olan təqdirdə də biz bilirik ki, ilkin dəyərdən biz amortizasiya, illik amortizasiya xərcini çıxacaq və nəticədə 1 illik, 1 ilin yekununda qalıq dəyərini və ya balans dəyərini müəyyən etmiş olacaq. Ona görə də dərhal qeyd edək, deməli, qalıq dəyəri bərabərdir. İlkin dəyər 160 min. Çıxılsın 1 illik amortizasiya xərci. Və nəticədə də bizdə 132 min qalıq dəyəri müəyyən edilmiş olur. Və qalıq dəyərini müəyyən etdikdən sonra 132 min istənilən üçüncü sualın da cavabını qeyd edə bilərik. Bununla da bizim məsələmiz tamamlanmışdır. Təkrar olaraq bildirmək istəyirəm ki, bu verilmiş 3 suala biz ilk növbədə nə edədik? Biz ilkin dəyəri müəyyən etdik. İlkin dəyərə daxil olan xərcləri ayırdıq və daxil olmayan xərcləri əlbəttə ki, bir kənara qoyduq. İkinci etap olaraq biz ilkin dəyəri də istifadə edərək amortizasiya xərcini müəyyən etdik. Həmin əsas vəsaitin, yəni ki, bir illik amortizasiya xərcini müəyyən etdik. Və ən sonda, yekunda bir ildən sonraki qalıq dəyəri və ya balans dəyərini müəyyən etdik əsas vəsaitin. Yəni, burada qeyd etmək istəyirəm ki, əgər, misal üçün, bir ilin sonuna yox, iki ilin sonuna, 2 ildən sonra qalıq dəyəri soruşulacağı təqdirdə biz əlbəttə ki, amortizasiya xərcini 2 il üçün hesablayıb və ondan sonra qalıq dəyərini müəyyən edəcəkdir. Ümumiyyətlə, əgər imtihan zamanı bu növ suallar çıxacağı zaman bilin ki, ən əsas şərt, yəni bütün digər bəndlərin də düzgün tapılması üçün, düzgün müəyyən edilməsi üçün ən əsas şərt ilkin dəyəri düzgün müəyyən etməkdir. Bunun üçün də açar söz əsas vəsaitin istismara verilənə dək, istismara hazır vəziyyətə gətirilənə dək çəkilən bütün xərclər onun ilkin dəyərinə daxil olacaqdır. Hörmətli izləyicilər, bununla da biz peşəkar mühasib sertifikatının əldə edilməsi üçün keçirilən imtihanda düşmüş olan 5 ballıq məsələnin həllini tamamlamış olduq. Bu növ videoları sizə təqdim etməyə davam edəcəyik. Bizi izləmədə qalın. Sağ olun.